Bayaq məhkəmədə siz deyildiniz, deyək ki, bəs həyəcanlanmışam, narahat olmuşam. Siz zaten. Mübariz deyil olmadı, Mustafa'dır. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsindeydim. Basta.info.com saytının baş redaktoru Mustafa Hacıbəylinin davam edən məhkəmə prosesindeydim. Və məhkəmə prosesinin ortasında ardasa çölə çıxdım ki, oradan ifadə verən şahid qadınlar, hansı ki bu adamlar deyirdilər ki, bəs biz Mustafa bəyin yerləşdirdiyi məqaləleri görüb saytda həyəcanlanmışıq, bəs narahat olmuşuq, orada dövlət çevrilişi üçün çağırışlar falan var, belə söhbətlər eləyən xanımlar idi. Və mən çöldə gözlədim, xanımlar gəldilər, çölə çıxanda yaxınlaşdım, müsahibə almaq istədiyimi dedim, lakin xanımlar üzlərini gizlətdilər, hətta boyunlarını almadılar ki, biz orada iştirak eləmişik. Halbuki Mustafa Hacıbəyli özü təsdiqlədi ki, bəli, bu xanımlardır. Xanımlar sadəcə olaraq boyunlarını almadılar. Müsahibə verə bilərsiniz məhkəmə prosesinə bağlı? Siz şahid deyildiniz, siz axı prokurora şikayət vermişsiniz. Amma demədiniz, bəs mən narahat olmuşam, mən nigaran qalmışam. Mustafa Mehdi. Mustafa Hacıbəyli. Hacıbəyli yox, Mehdi. Mehdi vatlı adam yox idi orada. Başqa məhkəmədə oldu. Xanım, mən sizi tanıram da, məhkəmədə görmüşəm sizi. Siz özünüz şikayət vermişsiniz. Necə? Niyə səbirləşirsiniz? Narahat oldunuz elə. Mən şikayət edəcəm, siz mənə şəxsiniz. Eləyin də. Siz öyrəşmişsən onu şikayət eləməyə yalanla. Heç. Nə oldu? Tamam. Mən şikayət edəcəm. Əsəbləşmə, xanım. Xanım, çəkilmiş, sey olsun, sözünüzü deyin. Xan, danışın bu. Ay xanım. Hacıbəylinin müsahibəsindən siz idim narahat olan. Xahiş edin, jurnalistlə müsahibə verin. Yox, mən də öldüm. Necə siz deyildiniz? İndi bayaq məhkəmədə... Məni çəkmədirəm. Bayaq məhkəmədə siz deyildiniz, deyək ki, bəs həyəcanlanmışam, narahat olmuşam. Siz zaten. Mən mübariz deyil olmadı, Mustafa'dır. Adım sizə öyrədərdilər də.